İstehlakçıların fasiləsiz, dayanıqlı və keyfiyyətli elektrik enerjisi ilə təmin olunması üçün Mərkəzi Aran Regional Enerji Təchizatı və Satış İdarəsi Ağsu Elektrik Şəbəkəsinin xidməti ərazisində geniş quruculuq işləri həyata keçirilir. Ağsu rayonu Ağabəyli kəndi ərazisində 35-10 kilovoltluq yeni yarımstansiyanın inşasına başlanıb. Yarımstansiyanı qidalandıracaq 15 kilometrlik uzunluğunda xəttin inşası da tamamlanıb. Bununla da 17 kənddə 3000 abonentin enerji təchizatı tamamilə yaxşılaşacaq. Ümumiyyətlə, şəbəkə ərazisində son 6 ay ərzində 10 kənddə elektrik enerji təchizatı tamamilə yenilənib. Son 6 ay ərzində 698 sayğac yenisi ilə əvəz olunub, 81 abonentə yeni sayğac quraşdırılıb. Yeni inşa edilmiş 110-35-10 kilovoltluq Ağsu yarımstansiyasında son tamamlanma işləri aparılıb. Ağsu yarımstansiyası şəhərin mərkəzini və 65 kəndi, o cümlədən 11.300 abonenti fasiləsiz elektrik enerjisi ilə təchiz edir. Göyçay elektrik şəbəkəsinin xidmət ərazisində istismara yararsız dayaq və naqillər, həmçinin transformator məntəqələri, sayğaclar yenisi ilə əvəz olunur. Elektrik enerjisi təsərrüfatı 60-cı illərdə qurulmuş əksər yaşayış məntəqələrində uzun müddətli istismar səbəbindən bir çox problemlər yaşanırdı. Elektrik enerji təchizatı tamamilə yenilənən kəndlərdən biri də Qarayazı kəndidir. 445 abonenti olan kənddə indi sakinlər fasiləsiz və keyfiyyətli elektrik enerjisi ilə təmin olunur. Ağdaş elektrik şəbəkəsinin xidmət ərazisində 35-10 kilovoltluq Pirkəkə yarımstansiyasında əsaslı təmir işləri görülüb. Yarımstansiya 11 kəndi 3000 abonenti elektrik enerjisi ilə təmin edir. Rayon ərazisində müxtəlif yaşayış məntəqələrində 20-dən çox 10.04 kilovoltluq transformator məntəqəsi və kompleks transformator məntəqəsi şəbəkənin daxili imkanları hesabına təmir olunub və çəpərlənib. Son bir neçə ay ərzində 103 fərdi abonentə yeni sayğac quraşdırılıb. 1679 ədəd köhnə tipli sayğac yeni müasir tipli sayğacla əvəz edilib.